Space Xəbərə baxırsınız. Gənclər Fondu Gənc Könüllülər İctimai Birliyi Gənclərin İnkişaf və Karyera Mərkəzinin birgə təşkilatçılığı ilə İmkanlar Sənə Doğru devizi ilə növbəti Səyyar Gənclər Xidməti layihəsinə start verilib. Layihənin əsasında gənclərin dövlətçilik və vətənpərvərlik ruhunda yetişməsi, sosiallaşması, asudə vaxtlarının səmərəli təşkili, bilik, bacarıq və dünya görüşünün genişləndirilməsi dayanır. Bu istiqamətdə gənclərin maraqlarını əhatə edəcək təlimlər, şəxsi inkişafla bağlı sessiyalar, könüllülük, ixtisas seçimi, əsas həyat bacarıqları və digər mövzularda açıq havada təlimlər keçirilib. Tədbir çərçivəsində müxtəlif dövlət qurumları tərəfindən gənclərə maraqlı ola biləcək proqramlar və xidmətlər barədə məlumatlar verilir və yerindəcə gənclərimiz bu xidmətlərə müraciət edirlər, bu proqramlardan yararlana bilirlər. Gənclər burada sosiallaşacaqlar, gənclər müxtəlif təlimlərdə, karyera inkişafında, ixtisas seçimində, CV konstruktor layihəsində, eyni zamanda müxtəlif oyunlarda iştirak edəcək, həm əylənəcəklər, həm də öyrənəcəklər. Mən də burada iştirak eləməyim səbəbi üfə printerlərdir. Üfə printerlərindən insanların daha da əllərindəki şeyləri daha da yaxşı istifadə eləməsi, daha da onlara əlində olması onlardan istifadə olunur. İstədiyiniz bir fiquru onlar şəklində çıxardıb əlimizdə götürə bilirik.